Qarabağ dünyada ən gözəl bir göşədir. Mən çox xoşbaxtam əlbəttə ki. Xanımlar da adətən nə ilə sevinərlər? Qulaqlarıyla. Çox ağır gün keçirsəm də ətrafımda olan insanlara, əgər mən arasa çıxıram, heç kəsə bildirmərəm və ağlamağı da çox sevmirəm. Möhkəm bir qadınam. Mahallədə sultaq oğlan kimi böyüyürdüm. Xuraman xanım, dünya şöhrətli sənətkarımız, çox sağ olun. Müsahibəmiz zəfər ayına təsadüf edir. Qələbəmiz haqqında təəssüratlarınızı eşitmək istəyərdik. Qələbə. Artıq bu gün gəlib çıxdı. Bilirsiniz və bu tarix, bu ay bizim Azərbaycan Respublikasının demək olar ki, yeni bir tarixi kimi yadda qalacaq. Və xalqımız bu günü səbirsizliklə gözləyirdi. Hər kəs. Biz 30 ildə nə çəkdik, bilirik. Çox acılar çəkdik, böyük haqsızlarla uğraşdıq. Və nəhayət, zəfər günü gəlib çıxdı. Və təntənə ilə bu günü qarşıladıq. Lakin bu xalqımızın 30 illik səbri onu göstərdi ki, biz nə qədər də gerçəkdən müdrik, eyni zamanda böyük xalqıq. Sözün əsl mənasında kimin bu qədər səbri olar? Neçə illər? 30 ildən yuxarı 1 milyondan artıq olan qaçqınlar deməli müxtəlif bizim şəhərlərə xüsusən də ki Bakıya paytaxtımızda yerləşiblər. Buna dözmək və onları görərkən çünki vaxtilə mən Fidan xanım bax belə ailələrin əlindən çox tutmuşuq. Hələ də elə ailələr var ki biz əlaqələrimizi itirmirik, onlara köməklik edirik və görürük, yaxından görürük ki, onlar daxilən necə ahlar çəkirdilər və nəhayət bu günü gördülər. O torpaqlarda doğulan, yaşayan insanlar və yaxud heç olmasa bir dəfə o bölgələrdə olan insan, şəxsən mən özümü, bacımı götürsəm, biz gəncikən Dağlıq Qarabağda Maestro Niyazinin rəhbərliyi etdiyi deməli, simfonik orkestrla çıxışlar etmişik. Ağdamda, Füzulidə, Şuşada, Xocalıda, Xankəndində, yəni o bölgələrdə biz olmuşuq, bilirik. Ona görə mən çox gözəl xatırlayıram oranın təbiətini, oranın gözəlliyini. Nə bilim, bəlkə dünyada belə bir hər xalq fəxr edərdi ki, bu cür zəngin torpaq, bu cür gözəllik İsveçrə torpaqlarından dilləri, İsveçrə kimi mənzərəli torpaq gözəlliklər heç yanda yoxdur. Xeyr, mən onu deyə bilərəm ki, bizim Dağlıq Qarabağ dünyada ən gözəl bir göşədir və nəhayət o bizimdir. Xuraman xanım, Şuşaya getmək istəyərsinizmi? Şuşaya getmək istərsinizmi? Möhtərəm Prezidentimiz İlham Əliyev tərəfindən mədəniyyət paytaxtı kimi elan olundu indi. Zatən biz bilirdik ki, Şuşa şəhəri bizim paytaxtımızdır. Çünki o torpaq bizə dahiləri bəxş edib. Böyük vaqifi, böyük Natavanı, Üzer Hacıbəlini, Bülbülü, Xan Şuşinskini təbii ki, çox Vasif Ədigözəl və mən bu yaxınlarda məqaləmdə onların adını çəkmişdim. Bir daha məmnuniyyətlə demək istəyirəm ki, bu insanlar artıq Azərbaycan tarixinin çox belə hər dəfə, hər zaman çəkilən simalarıdır, insanlardır, adları. Lakin çoxdur o torpaq
Azərbaycan mədəniyyəti üçün tarixi insanlar bəxş edib. Ona görə də kim istəməz o torpaqları görsün? Mən bundan öncə dedim, bəli, biz orada olmuşuq, lakin ermənilər tərəfindən zəbt olunandan sonra bizim torpaqlarımız əlbəttə ki, bu imkan itmişdi, getmirdik. İndi isə çox böyük məmnuniyyətlə gedərdim. Hələ ki, biz o bölgələr azad olunandan sonra biz Qarabağda olmamışıq, Şuşada olmamışıq. Güman edirəm ki, biz gedəcəyik o torpaqlara. Məsələn, mən şəxsən əlbəttə ki, getməliyəm ora. Çünki bir var oxuyasan, yəni kitablardan demək istəyirəm, ədəbiyyatdan demək istəyirəm, Natavanın şeirlərindən əsərlər ifa edəsən. Bir var ki, mən vaxtı ilə Vasif Ədi Gözəlovun bu dövrdə, yəni yaxın 7 il bundan, 7-8 il bundan öncə 2003-cü ildə mən Vasif Ədi Gözəlov opera yazmışdı və adını qoymuşdu Natavan operası. Və əlbəttə ki, mən başrolda Natavan obrazını yaradarkən çox bu müqəddəs insanın haqqında öyrənməyə çalışdım. Onun tarixini bildim, öyrəndim, təsəvvür etdim. Xan qızı Natavan nə kimi işlər görmüş Qarabağ torpağı üçün. O ictimai xadim, görün eyni zamanda Cuma onun ağlına, müdürlüyünə, onun istedadına vurğun olmuş və bu torpaqlara, Qafqaz torpaqlarına gəlmiş ki, xüsusən Natavanla tanış olsun böyük şairəmiz. Və əlbəttə ki, mənim borcumdur ora gedib oranı görmək ilk növbədə. Hansı əsərinizi ifa edərsiniz Şuşaya gedən zaman? O mənim sirrim olsun. Tamam. Xuraman xanım, yaxın günlərdə İstiqlal ordeninə layiq görüldünüz. Sizi təbrik edirik. Təəssüratlarınızı eşitmək istəyərdik. Təəssüratlarım nə ola bilər? Çox sağ olsunlar bizim ölkə rəhbərliyi, xüsusən əlbəttə Prezidentimiz İlham Əliyev, cənabları Mehriban xanım Əliyeva. Onlar mədəniyyətə, mədəniyyət xadimlərinə öz hörmətlərini, öz diqqətini hər zaman göstəriblər. Ulu öndərimiz, bilirsiniz, mədəniyyətini, Azərbaycanın zəngin mədəniyyətini xüsusi qiymətləndirirdi, çox gözəl tanıyırdı, bilirdi və çox xadimlərimizlə dostluq münasibətində idi. Və əsl sənətkarlara qiymət verməyi bacarırdı. Ona görə mən çox şadam, qururluyam ki, pandemiya dövründə biz ağır bir zaman yaşayırıq. Bütün dünyanı bu fəlakət hökm sürür. Pandemiya bütün dünyada böyük etkilər var. Eyni zamanda vuruşurlar. Alimlər də vuruşur. Xalqımız da ehtiyatla bu fəlakətlə yanaşaraq dərini qoruyurlar. Həmçinin biz də özümüzü qorumağa çalışırıq. Buna bu şəraitə baxmayaraq, eyni zamanda Zəfər Bayramı günlərində unutmadılar yəni məni və belə bir ordena təltif görüldüm. Mən çox xoşbaxtam əlbəttə ki. Nə deyə bilərəm? Təşəkkürümü bildirirəm ilk növbədə tanırma ki, bu gözəl neyməti Tanrı vermiş, mənə bəxş etmiş, bizə bəxş etmiş və valideynlərimi unutmuram, onlar da sevinərdilər. Xalqıma təşəkkür edirəm, çünki onlar daima bizi alqışlayıblar, Fidan Xuramanı qəbul edərək hər zaman onların biz sevinç təbəssümünü səhnədən görmüşük və hökumətimiz də ölkə rəhbərliyi vaxtında bizi qiymətləndirib. Bütün nailiyyətlərə nail olmuşsunuz. Arzusunda olduğunuz mükafat qalıb mı?
Yox. Mən heç bilirsiniz, əslində nailiyyətlərə nail olmuşuq, bəli. Amma biz bu sənəti, peşəmizi seçərkən heç bir zaman düşünmürdük ki, uğurlarımız bizə nə qazandıracaq. Elə cavan yaşlarından. Öncə biz vətəndən uzaqlarda, müxtəlif müsabiqələrdə iştirak edərək, ölkəmizi, mədəniyyətini, incə sənətini, vokal sənətini dünyada təmsil edərək, tanıdaraq, biz düşünmürdük ki, yəni qələbə ilə dönsək, nəticədə biz nə qazan, bu bizə nə qazandıracaq? Yəni əvəz-əvəz heç bir zaman bax bunu düşünmədən biz qələbəyə doğru gedirdik. Lakin doğrudan da o vaxtlar belə qələbələri qazanmaq heç də asan deyildi. Biz başqa bir ölkədə, Sovetlər Birliyi ölkəsində yaşayırdıq və o illərdə ümumiyyətlə xarici ölkələrdə, Avropa ölkələrində Azərbaycanı təmsil eləmək, müsabiqələrdə iştirak eləmək, bu bilirsiniz, sanki olimpiya zirvəsinə bax belə doğru gedərək olimpiya, çünki qızıl, gümüş medallardan aşağı biz mükafatlar qazanmırdıq. Və Azərbaycanlı olaraq, Azərbaycan qadınları olaraq, sənətçiləri olaraq demək olar ki, Fidan xanım bu yolu ilk dəfə keçərək tarixə düşdü, ondan sonra da mən və heç də asan deyildi və yenə də xalqımıza, yenə də bizim rəhbərliyə təbii ki, təşəkkür bildirməliyik ki, onlar vaxtında bizi, uğurlarımızı qiymətləndirməyə bacarırdılar, eləyirdilər də. Siz yaxşı ki, vətənimizə gəldiniz. Siz Ulu Öndər Heydər Əliyevin dəvəti ilə döndünüz Azərbaycana. Bəli, bir arada biz bildiyiniz kimi onun da başqa bir səbəbləri var idi, çox ciddi səbəbləri var idi. Bu mənim səhhətimlə bağlı idi. Daha doğrusu bir müddət Türkiyədə yaşamalı olduq və orada kontraktla çalışırdıq 5-6 il. Sonra Heydər Əliyev bizi vətənə yenidən döyməyi dəvət etdi və kontraktımızı bitirəndən sonra onsuz da biz uzaqda deyildik. Qardaş Türkiyə ölkəsində idi ki, hansı ki bizi, bax elə biz, bizi bu 44 günlük ikinci vətən müharibəsində bizim yanımızda oldular və biz bu xalqı sevirik. Bu bizim, yenə də demək istəyirəm ki, iki ölkə, amma bir xalqıq biz, yanımızdaydılar. O vaxtda biz özümüz üçün müvəqqəti zaman orada çalışdıq və sonra buradan onsuz da uzaqlaşmaq heç bir zaman düşünməmişdik. Dünyanı çox gəzmişik, dünyanın bir çox ölkələrində olmuşuq, amma vətəndən ayrılmaq olarmı? Yox. Praman xanım, biraz da öncə qeyd etdiyim kimi dünya şöhrətli sənətkarsınız və sizin bacınız Fidan xanım Qasımova. Bizə daim maraqlıdır ki, necə bir ailədə dünyaya gəldiniz? Bilirsiniz, Rəksana xanım, bu çox böyük məmnuniyyətlə əlbəttə ki, qurur da danışaram. Çünki mən, bizim ailəmiz Heydər Əliyev də vurğulamışdı öz çıxışında bizim 25 illik yübileyimizdə ki, biz ziyalı çox tanımış ziyalı ailədə, ziyalı bir kökü olan ailədə dünyaya gəlmişik. Və necə deyərlər, ot köküsü də bitər və bununla da biz də fəxr eləyirik. Mədəniyyətə, incəsənətə xüsusi bir maraq var idi ailəmizdə. Bəlkə ona görə də ailəmizin üç evladı, üçü də öncə musiqi ilə, ciddi musiqi ilə deməli, məşğul olmağa başladılar və bu musiqi aləminə vurğun edən bizi təbii ki, valideynlərimiz oldu. Və biz onlara çox minnətdarıq. Çünki həyatımızda onlar Fidan xanımı və mənə daha böyük qardaşımız idi. O dünyasını dəyişib, amma baxmayaraq ki, ən istedadlısı bizim içərisində, içimizdə bəlkə qardaşımız ola bilərdi. Və elə də var idi, o alim idi. O sonra istiqamətini dəyişdi. Lakin biz anamızın, atamızın, valideynlərimizin məsləhəti ilə
bizə yenə də təkrar edirəm, bəxş olunan o gözəl, qiymətli nemətin arxasıca getdik və musiqi dünyasına addım ataraq vokal sənətini seçdik və bu peşə ilə çox ciddi məşğul olduq. Çox ciddi. Bəlkə belə qıraqdan baxaraq çox asan görünür, amma sənətimiz çox mürəkkəbdir. Olduqca mürəkkəbdir. Ona görə mən məsələn kiçik evlad olduğum üçün mən xatırlamıram Fidan xanımın uşaqlıq devrini. Çünki o 7 yaşında musiqi ilə məşğul olub. Skripka alətində çalıb 11 il, ondan sonra konservatoriyanın 2 il fakültəsini bitirib skripka üzrə və vokal üzrə. Mən də bacarıqlı bir həmin məktəbdə, 23 nömrəli məktəbdə bitirmişəm. Sonra oxuyub oranı bitirmişəm, ondan sonra da konservatoriya. Biz yaxşı tələbə idik. Müəllimlərimizi yormurduq, sevindirirdik. Valideynlərimiz uğurlarımıza təbii ki sevinirdilər, amma onlar heç bilmədilər biz nə zaman qəbul olunduq, nə zaman bitirdik, çünki biz onları da əziyyət verməmişik. Bax belə, yaxşı, çox gözəl ailədə biz əsl tərbiyə görmüş, bir-birinə hörmət etmiş valideynlə, bir-birini sevmiş, mahnılar qoşmuş, oxumuş, ondan sonra çevrəsi, ailəmizin, valideynlərin deməli, çevrəsi çox belə tanımış insanlarla onlar dostluq eləyərdilər və bunun da bizə təsiri olmaya bilməzdi təbii ki. Bunları böyüyərək biz görmüşük, böyük-kiçik bilərək biz görmüşük. Nə zaman demək, nə zaman susmaq, nə zaman danışmaq, nə zaman oynamaq, nə zaman oyanıb dincəlmək lazımdır. Bunları hamısını uşaqlıqdan biz bilirdik. Siz çox güclü və pozitiv bir xanımsınız. Və mən bilmək istəyərdim, yəni özünüz də qeyd etdiniz və yaxud yəni sənətin bütün hər şeyə nail olmuşsunuz sənətdə. Bir xanım kimi xoşbəxtsinizmi? Nə olar ki, xoşbəxtam. Çünki gözəl sözlər duymağa alışmışam. Xanımlar da adətən nə ilə sevinərlər? Qulaqları ilə hər şey qəbul edərlər, sevinərlər. Bəli, gənc yaşlarında ay nə qədər istedadlıdır, nə qədər bacarıqlıdır və s. və ləhər. Sonra böyüyəndən sonra da bu alqışlar bir qədər türklər demişkən şımartdıq bizim. Bəli, alışqanıq, amma eyni zamanda heç də itirmirik gözümüzü, yəni toparlaya bilirik. Şöhrət sizi dəyişmədi. Yox, heç dəyişmir, təbiətimiz dəyişməyəcək də. Mənə belə gəlir ki, yaş, baxmayaraq ki, bu təbiətin qanunudur. Zaman dəyişir, yaş dəyişir, biz müdrikləşirik, daha doğrusu. Amma qəlbən, daxilən mən yəni, özümü çox pozitiv bir insanım əslində mən, bilirsiniz. Ətrafımda çox ağır gün keçirsəm də, ətrafımda olan insanlara, əgər mən arasa çıxıram, heç kəsə bildirmərəm. Lakin mənim gözlərimdə qəmginlik duyula bilər, qəmginlik görsənə bilər. Gözlərinizi işıqla yanaşı qəmginlik də var. Bəli, o qəmginlik gənc yaşlarımdan məndə var idi. Bəlkə, bax, o qəmginlik bir qədər o sirləri aça bilər. Amma belə zahirən göstərmərəm mən və ağlamağı da çox sevmirəm. Doğrudan da mən möhkəm bir qadınam. Çox qəmgin notları xatırlatmaq istəmirəm sizə. Xərçənglə mübarizəniz oldu sizin. Bu neçə il davam etdi? Hələ də davam edir. Bu axı bitmir. Bu artıq yəni yaşadıqca insan sadəcə özünü qorumalıdır. Madəm səndə bu təhlükə olubsa, o xəbərdar edib ki, bax, mən varam. Mən səninlə birlikdə yaşayıram. Sən də mənimlə yaşayacaqsan, amma özünü doğru aparacaqsan.
və hələ də uzaqlaşmır, lakin sakitdir. Sizi daim Fidan xanımla bir arada görürük. Səhv salanlar, əkiz qəbul edənlər varmı? Bəli, səhv salanlar var. Amma mən çox sevinirəm mənə. Fidan xanım deyəndə çox sevinirəm. Çünki mən bacımla qürur duyuram. Mən onu çox sevirəm. Bəlkə bilmirəm, bəlkə özümdən də artıq onu sevirəm, istəyirəm. Bir Azərbaycanın da qüruru kimi bir böyük, həqiqətən də bu söz tam əsl mənasında ona da yaraşır. Böyük bir sənətkardır Fidan xanım. Mən onun qiymətini bilirəm. Bir rəfiqəsi kimi, qan qohumu kimi yox, bir rəfiqəsi kimi, bir həmkarı kimi mən onu hər hansı bir təhlükədən, hər hansı bir ağır situasiyadan bilirsiniz, mən onu qoruyuram. Yenə də sizin için, xalqımız için. Çünki o böyük bir sənətkardır. Adı da Fidan. O bilirsiniz, Fidan adı son illərdə, demək olar ki, son 50 ildə, son 50 ildə, yarım əsr deməli olar. Məhz onun adı ilə məşhurlaşdı. Baxmayaraq ki, o Azərbaycanda Rasul Rzanın qızının adı birinci idi. Bizim Fidanın adı ikinci Fidan idi. Onun böyük qızının, Rasul Rzan dahi şairimiz, onun böyük qızının da adı Fidandır. Və sonra da bizim Fidanımızın adı. Elə bu ad ona çox yaraşır. O çox incədir, çox kövrəkdir. Eyni zamanda da çox möhkəmdir və çox böyükdür Fidan xanım. Onu sevmək üçün, onu bir müğənni kimi sevə bilərsiniz. Çünki doğrudan da gözəl müğənnidir. Bunu mən sizə deməyəcəm. Bunu artıq tarix göstərib. Lakin eyni zamanda çox incədir, incə qəlblidir mənim Fidanım. Xuraman xanım, bir müddət əvvəl müsahibənizdə qeyd etmişsiniz ki, Ulu Öndərimiz sizə millət vəkili olmağı məsləhət görüb. Yox, mən daha doğrusu belə bir şey deməmişəm, yox. Deməmişəm, doğru yazılmayıb və yaxud mənim fikirlərimi yazmayıblar, bilmirəm. Amma nə söhbətlərimiz olub bizim Ulu Öndərimizlə, bunu bir gün də açıqlaya bilmərəm sizə. Çünki çox maraqlı söhbətlərimiz olub, çox barədə. Bəlkə də o məni görmək istərdi vaxtıyla. Çünki mən hələ tələbə illərindən, məktəbli illərindən çox belə qabaqda gedən, öndə gedən daha doğrusu, məsələn, tələbələrdən biri idim. Elə konservatoriyanın özündə də. Ondan sonra mən müxtəlif müsabiqələrdə qələbə qazanaraq, məsələn, Nəsimi rayonunun deputatı idim. İki müddət, iki dəfə seçilmişdim Nəsimi rayonda. Gənc yaşlarında mən çox belə fəal bir gənc idim, fəal qadın idim və insanlara kömək edirdim. Bəlkə mənim bax, bu cəhətlərim deputat sütununa da gətirə bilərdi. Amma mən o qədər, bilirsiniz, elə insanlar var ki, bunun üçün döyüşürlər. Bunun üçün, bilmirəm, qabaqçadan düşünərək hər hansı bir yol axtarırlar. Biz müxtəlif zamanlarda bizim hökumət xadimlərimizlə söhbətlərimiz olur, müxtəlif görüşlərimiz olur. Amma bu dərəcəyə qədər biz açıq söhbətlər aparmazdıq. Onu sizə əsəmimi söylüyürəm. Amma təklif olunsaydı, mən belə düşünürəm ki, mən öz seçicilərimi pişman etməzdim. Mədəniyyət sahəsində nələri dəyişərdiniz? Ümumiyyətlə, mədəniyyət bu nədir? Xalqın təqdimat kartıdır. Bütün xalqları onun mədəniyyətinə görə daha çox tanıyırlar. Bəli, zəngin ölkə öz zənginliyi ilə, məsələn, resursları ilə, təbii resursları ilə tanına bilər. Amma mədəniyyət, məncə, ən belə öndə gedən sahələrdən birisidir. Ona görə bu sahədə
biz işler görsək, mənə belə gəlir ki, yenə də daha doğru olar. Daha doğru olar. Və bununla bağlı çox söhbət etmək olar, çox məsələlər önə çıxarmaq olar. Çünki belə olub axı bizim mədəniyyətimiz, görün necə insanlar dünyaya bəxş edib. Yazıçılarımızı götürsək, şairlərimizi götürsək, bəstəkarlarımızı götürsək, çox belə ifaçılarımız var idi. Baxın, SSR vaxtında bizim Moskva parlamentində də, məclisində necə insanlar bizi təmsil edirdilər. Fikrət Amirov, Qara Qarayev, ondan sonra Niyazi, ondan sonra Müslüm Ağamərov, Rəşid Beybutov, sonra Arif Məlikov, Rasul Urza. Bu böyük bir, bilirsiniz, isimlərdir. Tahir Salahov. Görün, necə dahilərimiz bizim olub. Çünki bu öndə gedən bir, hər bir inqilabda ilk öncə kimdən ziyalılardan çəkinirdilər, düzdür. Çünki ziyalılar öndə gedirdi, öz arxasıca xalqı aparırdı. Ona görə bu yolu keçmiş, o insanlar görmüş, mən düşünürəm ki, çox şeyləri bacarardım. Çünki bu içimdən gələn bir, bilirsiniz, qabiliyyət. Məsələn, Fidan xanım heç bu barədə düşünməzdi. O, onsuz da öndədir. Onsuz da öz işini eləyir. Elə bir öz varlığı ilə bu örnəkdir. Onun adı ilə neçə-neçə fidanlarımız böyüyüb. Müxtəlif səhələrdə. Mən isə öndə gedən qadınlardan olaraq belə düşünürəm ki, bacarardım. Niyə də yox? Bilirsiniz, deyir, ağlamayan uşağa yemək verməzlər, düzdürmü? Mən ağlamıram, yox, mən həyatımdan çox məmnunam. Amma görürəm ki, xalqıma və mədəniyyətimizə isimlər lazımdır. Çünki artıq sərhəd pozulur. Kiçiklə böyük arasında sərhədlər pozulur. İndi mən dedim, sizə nümunə gətirdim ki, dəvət etməsəydilər, mən içəri girməzdim. İndi içəri girsən, gənclər sənə yer verirlər. Doğrudur, yalan deyərəm ki, mənimlə belə şeylər olub. Amma mən müşahidə etmişəm, belə şeylər görmüşəm. Niyə mənim gənclərim indi desin ki, siz ona sual verəndə desin ki, Qara Qarayev kimdir qızım, sən tanıyırsan, deyir ki, metro. Yəni, bax, belə şeylər olanda həyatın mənası itir. Hətta siz özünüzdə şiir yazırsınız, biz bunu bilirik. Bəli. İndi də yazırsınız mı, Furama xanım? Yazıram, bəli, yazıram. Yazıram şeir də yazıram. Bizim qardaşımız çox istedadlı idi, o bizim üçün çox əsərlər yazmışdı. Fidan xanım rəsim çəkir, məsələn, gözəl. Şeir də yazır. Yəni, biz bir qədər digərlərdən nə eləsə səsimizdən başqa seçilirik. Cəhətlər, bax bu cəhətlər az deyil. Sizi hər kəs sənət baxımı, sənət tərəfinizdən tanıyır. Məsələn, bugün sizin evinizdəyik. Biz bilmək istəyirik, Xuraman xanım bir gününü necə keçirir? Evdə hansı yeməkləri pişirirsiniz? Mən sizə açıq deyim, biz ikimiz də, bilsin bizim xalqımız, ikimiz də elə bizim anamız Bakili tam, sırf Bakili olduğu üçün çox gözəl evdar qadını idi. Çox gözəl əl qabiliyyəti var idi. Baxın, o qabaq deyirdilər, Fidan xanımın da əl qabiliyyəti var. Balış üstləri belə özü əllə toxuyurdu, anamın da əl qabiliyyəti vardı. Özü toxuyurdu, balaca süfrələr, balaca məsələn masa üstü örtüklər eləyərdilər. Qadınlarımız qabaq bu maraqlanardı.
Və gözəl xörəklər, gözəl mürəbbələr bişirərdi. Əlbəttə ki, biz uşaqlıqdan bunları görürdük və bacarırdıq. Mən məktəbdə oxuyarkən özüm bişirib kiminsə ad günündə tortlar aparardım məktəbə, qeyd eləyərdik, hərəmiz nə eləsə gələrdik və mən xoşlayırdım belə şey. Amma bilirsiniz, müəyyən zamana qədər. Birincisi, Fidan xanım skripka alətində çalırdı. Çox onu qoruyurduq ki, barmağına bir barmaqlarını əllərinə zədələməsin, bir iynə toxunmasın, bir mismar filan toxunmasın ona. Amma mən bacarırdım. Uşaqlıq devrindən atamın əlinin altında gəzərdim, ona köməklik edərdim, bağ işlərində, ev işlərində. Mən heç qorxmazdım, çəkinməzdim. Mən bir qədər, bax belə, şıltaq oğlan kimi də demək olar ki, böyüyürdüm ailədə. Hamısını bacarırdıq. Lakin biz axı tez bu sənətimizdə uğurlar qazanmağa başladıq və anamız artıq bizi ev işlərindən biraz uzaqlaşdırdı. Hər şey öz boynuna götürdü. Amma bir devr gəldi ki, biz tez valideynlərimizi itirdik və əlbəttə ki, hər şey bizim boynumuza düşdü. Əlaxüsusdə ki, Fidan xanımın boynuna. O evin dirəyi oldu, o evin indiyə qədər də belədir. O evin həmi kişisi oldu, həmi də ki, qadını oldu. Mən onun kiçiyi olduğu üçün ona dəstək idim. İndiyə qədər də bax, bir-birimizə dəstəyik. Ev işlərindən qorxmuram, hər şeyi bilirəm, hər şeyi bacarıram, amma mutfaqdan çəkinirəm sözünü açığı, çünki zamanım yoxdur. Köməkçimiz var, mənə belə gəlir ki, əgər indi birdən-birə ortaya çıxmış sənətçilərin can güdənləri var. Bizim can güdənlərimiz olmayıb və mənə belə gəlir ki, dəyə olmayacaq da. Bilmirəm, sürücüsü var, bilmirəm, can güdənləri var, bilmirəm, şəxsi pres katibləri var. Pres katibləri var. Hamısı, hər bir büroları var, hər şey, reklam katibi var. Amma biz böyük isimlərimizə baxmayaraq bu barədə göylərdə uçanlardan deyilik. Çox belə sərbəst, bəzən işə gedirəm, qanunu olmayan yerdə bir də görürəm ki, avtobusu kimsə durdurdu, özünü avtobusdan atır, ay, Xuraman xanım gəlir, mən onu canlı bir əlindən tutmaq istəyirəm, canlı görmək istəyirəm. Mənə bu xoşdur əlbəttə ki, amma mən belə şeylərdən biraz utanıram. Və təşəkkür edirəm xalqıma ki, biz onlarının qarşısında necə deyirlər, belə bir böyük görsənirik. Amma biz də bu xalqla birlikdə böyüyən sənətçilərik. Sadəcə sənət adamının həyatı bir qədər bağlı olmalıdır. O qədər də sərbəst, açıq sözləri danışan, öz həyatını töküb də sizinlə bölüşən belə sənətçilərə də yazığım gəlir sözün açığı. Bir qədər nikbin olmalıdırlar, bir qədər ara olmalıdır. Hər şey demək olmaz. Yerini bilmək lazımdır. Mən deyən sənətçiləri sevmərəm. Özünü tərifləyən sənətçiləri ümumiyyətlə hörmət etmərəm belə. Xuraman xanım, sizinlə danışmaq o qədər xoşdur ki, buna saatlar bəs etmir. Mənim suallarım bitdi. Sizin özünüzün əlavə edəcə bir fikriniz varsa, buyurun. Mənim fikrim nə ola bilər? Mən belə düşünürəm ki, bu il tarixi ildir. Həmi xalqımız üçün zəfər, müharibəmizi biz qazandıq. Və mənə belə gəlir ki, bütün torpaqlar bir gün olacaq ki, biz hər bir bölgəyə orada sərbəst gedəcək. Hələ ki, təhlükələr var, bunu belə özümüz düşünürük, hələ ki, o qədər də sərbəstlik yoxdur, mən o bölgələri görəcəyim. Və mən həmkarlarımı təbrik edirəm, çünki bu il bizim akademiyanın da 100 illiyidir. Bütün bayramları biz zəfər bayramı ilə adlandıraraq öz bayramımızı da keçirtdik. Həmkarlarımızı, musiqi sevərləri, xalqımı bax belə gözəl günlərlə təbrik edirik. Bugün belə günlərimiz çox olsun. Eyni zamanda
şəhidlərimizə, analarına, atalarına, onları büyüdən insanlara başsağlığı deyirəm. Amma onlar qurur içində yaşasınlar ki, bu cür oğullar böyüdüblər xalqımız üçün. Və düşünürəm, inşallah bu koronavirusla savaşımız bitsin. Hamımız sağlam, nə yaxşı ki biz varıq, nə yaxşı ki ətrafımızda yaxınlarımız, kaş ki hər kəs sağlam olsun. Biz yenə də gözəl səhnələrdə, gözəl tədbirlərdə tez-tez görüşək.